Herkese merhaba arkadaşlar, kanalıma hoş geldiniz. Yepyeni bir video ile karşınızdayım. Türkiye'nin ünlü oyuncusu İbrahim Çelikkol'dan yepyeni paylaşım geldi. İbrahim Çelikkol oğlu Ali ile sahilde görüntülendi. Ben de bu görüntüleri sizler için YouTube kanalımda video halinde sunuyorum. Umarım beğenirsiniz. Arkadaşlar, videomu beğendiyseniz kanalımı izlemeyi ve bildirim butonuna basmayı unutmayın. Şimdilik benden bu kadar olsun. Yeni videomuzda görüşmek üzere. Hoşça kalın. 100 manat biz evdən ona kredit ödəyirik. O bizi yıxıb sürüyür. Birinci yeri yox, amma ikinci yeri eləyə bilərəm. İndi gələn ay qutarır. İyunun maaşına qutarırıq inşallah. İyulun maaşından yenə başlaya bilərik.